Dermanını yazsın, xəstələrinə dərman yoxdur da. O antibiotiklər nə lazımdır, hamısını alsın, gətsin. Əməliyyat üçün də orada. Mən 200 manat pul verir. Narkoz verəndə çağırasın, pulumu alar. Yaxşı. Yazın dedim olsun. Siz gedəsiniz ama. Yaxşı. Gətir. İpinə, dikirinə, hamısına kimi mən üç dənə də lazım et keçdi. Yaxşı. Yaz bir qoy gəl aparatdan alsınlar. Başladı. Narkoz verəndə 30 manat iynəsidir. 50 manat da şırvanla gəlir. Əli bayramla gəlir. 50 manat da zirnə, 80 manat da yəni o kişi verəcəksən. 100 manat dərmanlarını tutacaqsa, tutmasa tutmasa 110-120 manat. 70-80 manat da narkoz verən pulu. Sonra mənlə istəyərsən halallaşarsan, istəməzsən də mən halal. Dəyəm, mən zəhmətimi, yəni qiymətimi verəsən. Narkoz buna nə qədərdir? 30 manat iynəsidir. 50 manat da özünə verirəm. 20 manat 15 taks də əl bayramdan gəlir. Sən doktorsan, əmələ sözləyin, balarsan. Tam mələyin imkanı yoxdur, ah, belə qalib, belə. Bunu... Yoxdur, ah, sən sağ, mən də ona uyğun hərəkət edirəm. Mən adımı betsam eləyəmərəm. Mənim işçilərim var, hamısı mənim əlimə baxır. Mən deyil etdirəm mənim ki, sən deyə bilməzsən mənə ki, mən əmələdə pul verdim. Onu deyəməzsən mənə. Mən işlədirəm. Bir adam yaxınlaşdı sizə, bir adam gəldi ki, mənə pul verir, mən falan kəsəm. Mən deyirəm ki, dəyilməm, mən özüm verəcəm pulu. Dövlət baş vermir bunlara. Nə verir? 100 manatı ailə dolandırmaq olur. Ay, sağ ol. Olur, olmur. Mənə də bu lazımdır. Baxın, mən bilmərəm. Prezidentdə, polisidə, prokurorda, hamı dar ayaqda gəlir həkimdən keçir. Yox, mənə bu lazım. Mən də bir yerdən bir manat almıram. Yox, bir yerdən nə çəkirəm? Hakimi də hamısı gəlir həkimdən keçir, 5 dəqiqə bundan qabaq yalvarırdınız, elə. Amma indi başqa cür danışırsınız. Bu yarışan hərəkət deyil. Düz eləmir, amma? Yox, 5 dəqiqə bundan qabaq başqa cür mənlə tonda danışırdınız, indi başqa cür danışırsınız. Yox, nə deyir? Biraz da sıxışdırsam, hələ biraz gedib prokuratoriya da verərsiniz mənə. Kim mənə? Ümumiyyətlə deyirəm. Yox, elə danışma, elə. Yox, biraz da sıxışdırsam. Doktor, gördüyünüzü biz başa düşer. Başa düşer de, aksaklar. Ben de əziyyət çəkərəm. Sen de mənim başa düşer. Sənə dedim, görüb gördüm. Yok, sen de mənim başa düşer. Cazı ver, alasın. Cazı ver. Başa ver. Biraz aldı var. Az olar da. Ama da bu senin öz rastlodundur. Mən səni əziyyətə salmadım. Gönder mənim ki, ged aptekdən falan dərman aliyyəti, falan şey, aliyyəti, falan bəsman şey aliyyəti. Gönder mənim başqa adamı ki. O da söz deyirsən, ha? Ha. Bu, belə şey yazmış. Lazım. Yok, ben seni biraz da sıkıştırsam, biraz da şikayet edersin. Yok, yok, hiç var. Hiç var. Sen de özgür kabiliyetin olarak danışmaya danışadın. Ama öyle şey, kimse öyle, ola mısın sen özü ne şey yasın? Ben öyle şey, şey eləmərəm. Ben nesilində ne şey oldu? Ben taksi aldırdım. Yeri gəlirdiler, ayakta bir manatdır. Doktor, söz gəlim sen. Ben derim ki, gelip gelmek kurulu da bir yok. Ha, aksaka. Yok, ben başa düşerim. Ben onu vereceğim rastlodunda sen. Ben bu cümle koyabilmem. Ne yeter koyamadım? O senin rastlodundur. Ne yeter rastlod? Dava derman var getirsin, narkozun pulunu verirsin. O birisi, harbisi bir 10 tane işçi kalır. Geceli gündüzdür. Onlar benim kömüyle həkimdir. Bunların da zähmetine kıymet verirsen de sağ ol, vermezsen de sağ ol. Sen dilememişim ki, ne yapıyorum? Yox, mən sənə əvvəldən dedim ki... Yox, mən də diləməmişəm ki, mən əziyyət çəkmişəm, düzdür. Halallığını alarsan da özür dilərsən, almasın da özür dilərsən. Yox, yox, hər şey halal mı olsa aşırda? Mən nə deyirəm cəmin? Sən mənə deyirəm ki, bu 200 manatı verməyəm. Anda sən çox belə başlar tutarsın, mən biraz dadıma deyir ki, sən harasa gidip deyərlərsən. Yox, mən cəmaat, ümumi cəmaatdan danışıram. Yox, yox, yox. Ümumi cəmaatdan danışıram. Mən də ümumi cəmaatdan danışıram. Bir də sənə desəm ki, yox, əməliyyətdə götürməmişdən qabaq desədim, ya 500 qoy, ya əməliyyət eləmirəm. Neyə necəydin? Yox, bunu eləməlisiniz. Yox, neyə necəydin? Eləməlisiniz. Eləməlisiniz. Ya 500 manat ver, elə ki, eləməlisiniz. Yox, onu da eləməlisiniz. Eləsəydin, elələri yoxdur. Eləməlisiniz. Yox, elələri yoxdur. Var, yoxdur da. Yox, şəxsən sən eləməlisiniz. Mən eləməzdim, mən ona görə deyirəm ki, indi insan özü başa düşəcək ki, gətirib zəhmətimə qiymət verəcək.
Bu günə kimi uzidən kesibsən, kesibsən, niyə pul verirsən uziyə? Soruşuram. Yox, uzidən kesib də niyə pul verirsən? Vermədə birinin havayıdır. Ana əzir etdirmişəm, orada o yoldaşımızdır, qaynınındır, ağzını büzür ki, ana əzirdə pullandır. Ama dövlətin adı var, bunu hamı bilir. Dövlətin dövlət olsa... Dövlətimiz, bak, yaxşı dövlətdir. Yox, dövlətin adı var. Yaxşı dövlətdir, neftindən bir qram görürsən... Elə onun neftindir. Yox, neft sənindir, mənimdir. Özgə bax, danışıram, Azərbaycan mənimdir. Mənimdirsə, sərvəti də mənimdir. Milləti də mənimdir, torpağı da mənimdir. Özgə bax, deyək ki, silah əlbə götür, dövlətini qurur. Niyə? Sən dövlətsiz. Yox, əyrisində düzmək olsa, çoxdur. Bunlar bura hamısını çanırlar. Əyrisində düzmək oturub danışsa, aksaqlar, çoxdur. Mənim dünya görüşüm də yetərli qədərdir. Yəni, o, deyəsən, maaş alırsan, nə maaş alıram? Sən, o, sizin dünya görüşüm də çoxalar. Onu demirəm. Salamın da çoxdur. Yəni, danışmaq hər bir şey haqqında. Demirəm, sizdən çox olar. Sizin yaşınız çoxdur. Amma hər bir şeyi düzgün mülahizə edirəm, düzgün qavrayıram. Mən, siz də məni düzgün başa düşün. Mən əziz doktor tanıysam, əzizim baş həkimi. Əvvəl narkoz verəmiz o idi, düzdür. İndi baş həkim olub. Baş həkim olandan sonra narkoz verilir. Çağırıram, Əli Bayramlıdan gətirdirirəm. O adam da əvvəl yatızdırırdı xəstəmizi, indi yatmır ki xəstələr. Yəni müasir narkozdur. Nə başa təsir edir, nə uşağa təsir edir, nə orqanizmə təsir edir. Onun hər bir şeydə biri var, bu telefonla bu telefonun qiyməti bir döyül axı. Bu telefon müəyyən qədər zərərli var, amma bu telefon məsəl üçün müəyyən qədər yaxşıdır bizim üçün. Bunun qiyməti baxadır, bunun qiyməti ucuzdur, bunun zərəri çoxdur məsəl üçün. İndi biz müasir narkoz edirik, onun da qiyməti baxadır. Eləmək texnikası baxadır, çətindir. Hər adam onu eləmir. Bunu götürün qardaş, ağaçsız aptekdən alın, bir də narkozu verənin pulunu verin. Geri qalın mən sənə demirəm, mənə pul verir. Versən də, halallaşsan da sağ ol, halallaşmasan da özüm. Yazılam. Mən başqa şey demirəm. İşlənən şeydir, orada əməliyyatdan məsələn, lazerli tikişlərdir, lazerli iplərdir hamısı. Birinin qiyməti 5 manatdır. Bir dənə sapın qiyməti 5 manat. 5 dənə sap işlədir, biri uşaqlığa gedir, biri dərisinə gedir. Ondan bir dənə də bağlısan üstə. Biri o lazım tikinədə gəlir. Yəni, işimi görürəmsə, keyfiyyətli görürəm, pulu alıramsa, öz adımı alıb çıxartmaram ki, mən pul aldım əməliyyata. Verirsən, gel, verirsən, gör, yenə canı sağ olsun. Mən başqa bir şey demirəm. Düzgün söhbət eləmirəmsə, deyəni düzgün söhbət eləmirsən. Nəyəsə, səhvin burası, deyəni səhv edirsən. Sizi də məcbur edəmirəm, nəyəsə mənə pul verir. Sadəcə olaraq, adı doğuşa gələndə, məsələn, göndərirlər, davayırlar mənə, vermir bunu, həqiqətən dövlət verilir. Elə bilərsən, verim, mən gizlədirəm. Xeyr, versə deyəm ki, verir. Məndən nə gedir? Alarım, qoyarım, yüzünü cimmə, yüzünü də paylayarım. Düzdür, mən dərman alıram deyə. Özdəki rayondasan, sən rayonda olsun, eşidirsən kəndini, nə isə pis əməliyyətin olsun. Çünki işini keyfiyyətdə alırım. Bir var, bir manatdır sapalan dikən dərini. 5 gündən sonra yarası açılar ya qrizi ola qayda gələr. Bir var, 5 manatdır mən dikirəm. O da ki, niyə? Ya xəstə adam deyir ki, mən pulumu verirəm, yaxşı işimi gör. Görmüşəm. Siz buradan başqa da bir yerdə işləyirsiniz, yəni burada da işləyirsiniz. Mən burada da işləyirəm, Bakıda da işləyirəm. Yox, Bakıda da bilmiyorum. Sarvalakta. Sarvalakta bir tane bir şey var. Bir de Bakıda işliyor. Biraz yaxşı köler sözüyle doktor. Ben sonra hazırlığa gelerek sen bana söz diyelim. Benim 66 yaşım var. Ben hepsini demem, ne yapsam? Ben sana vəziyyəti deyirim ki, doktor. Bilirəm, ben de size deyirim. Bak, uşağı özür, bak, hasta uşağı, bak, bunlar yerdə işlənir, eləmir, nəfərin yazılır. Ben heç bir şey demirəm. Dərba dərmanıdır, narkozun pulunu verir. İşçilərlə nəfər haqqı hesablaşarsınız, mən bu nəfər haqqı hesablaşarsınız, tabi o özür üzrə qalır. Mən, siz elə bilməyin ki, mən bir yəni... O narkozun pulu haqqıdır.
Necə? Narkozun puluna verir. 30 manat davası dərmanıdır onun. O deyirəm ki, müasir narkoz verir. Biri bak ağızdan verir, yatızdırır, pollur, beyin de, əsəblər de pozulur, uşaq da gezi ayrılır. Onu da verirdik, misal üçün 50 manat. İndi 30 manat əlavə dərmanına pul alır o adam. Özü de əl bayramlıdan gəlir. 5 manat. 5 mat, 10 mat verir bununla. Hayır, çok boyuştur. Pulla derb edecek. Yani 50 mat onu özüne verir, 30 mat da iğnesine verir. Davabının davası da. Neyin? Bu 50 ile 30. Yok, ben deyim ki, senin bu verdiğin 100 manat, inanmıyorsan ki, o aptekte 100 manat, 100-110 manat tutacaktı, sen de desettin. Ben sana inanıram, senin işe inanıram. Mənim işimə inanırsan, başqa bir qiymət vermək lazım. Yox, o bilirsən, hər şey qiymətdə pulla verməyir, hə? Görməyir. Düzdür. Mən də istəmirəm. Mən sənə elə belə baxıram, mən sənə qiymət verirəm. Bu söhbət söhbətdir. Ola boş şeydir. Ola da olmazlar. Pul boş şeydir. Valla. Pulum olmasa çörək yiyə bilərsən. Ay sağ ol. Yemezsin. Ben giderim o izini özüm verirsen. Ha, düzdür. Pul boş şeydir. Kim ki deyir pul boş şeydir? Yok, ne der? Bak görsen ne deyse, yani olmasa yemen mümkün olmaz. Ay sağ ol. Yaşamak olmaz. Üzülür. Ben de denk edildiğimizde başa düşer, ne? Pul başka yerde kesilir. Pul yoldaşlıkta kesilir. Pul dostlukta kesilir. Pul kardeşlikte kesilir. Ama kaldı bazı şeyler, ola pulla olan şeyler. Olursan. Ben maşın, pulun olmasa maşın sürenmezsen, pulun olmasa paltar giyinmezsen, pulun olmasa ayakkabı alınmazsın. Ama pulla yoldaşlar almak olmaz, dostlar almak olmaz, sevgi almak olmaz. Hörmət almaq olmaz. Bunlar başqa şeydir. Mən də hörmət almaq istəyirəmsə, pul lazımdır. Demirsən, hörmət edək, hörmət pulsuz olur. Pulla hörmət olmaz. Dava dərmanı alıb gətir, geri qalanı da versən də, verməsən də canı sağ olsun. Mən də deyim, nətər hörmət edin sizə başqa. Elində hörmətinizsən, sən gəlsin. Mən de eləyirəm görmədim. Deyirəm ki, get dava dərmanı. Məni yaxşı əziyyətə salma, bir dənə hörmətim olar. Get dava dərmanı var, getir, bundan gözüm. Ne nəzərə al? Mən de sizə deyirəm, nə nəzərə alma yaxşı əziyyətə. Sən nəzərə alırsan, al. Pulu verər, hörmət eləyən sənsən. Nəzərə alırsan, al. Almasan da get canı sağ olsun. Yox, o aktörsən, o. Allah hakkı doktor, hardan sonra ne duyuyor, ne fayda. Şimdi o kendi sen, maddeler o adamın. Şeyin kulun kendi sen, ne duyuyor? Narkozun. Bunu da duyuyorsun. Ben vereceğim, bunu vereceğim. Narkozun. Yok, o kaldı sana. Tam olmasan iş olmasın. Tam olmasan iş olmasın. Neyim ben, narkozun ha? Narkozun ben sağlarım, sen böyle vermesen. Yok, öyle sana diyorsun sen böyle. Yok, sen belə bir dənə əməliyyatı pası verəm. Mən deyirəm, mən sənə deyirəm. Ay sağ ol, Allah köməyə. Apar kursu qarmanını da narkozun pulu verir. Yox, bunlar hamısı sizdir. Mənlik oğlum deyir, axı mən adını çıxardım, sən getdin deyirsən ki, əməliyyata pul verirəm. Yox, yox demirsin, kimə deyirsin? Eşi yox da, mən deyirsin ki, qardaş, getdim dava dərmanı alın, narkozun pulu verirəm, əməliyyata pulu verirəm. Hə, gəlin, gəlin. Hə. Gel bir şeyler yok mu? Yok, yok. Sen yine bilirsin ama okuldan cimme gelir. Birden ben birlikte bana parça yazdım. Benden ne yersin? Ne zaman? Bileceğim. Bileceğim, ne yapayım? Bileceğim, ne yapayım? Ben bana haber aldım. Harbi olsak şey sen. Yanımda bir yıl bakıp. Yok, bileceğim, ne yapayım? Bileceğim, ben de haber almışım. Dur da. Ben uşağları bahçeden götüreceğim. Bu gittim göğüt. Otur. Ben... Sen git hadi. Git hadi.